Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Sabah sentyabrın 7-də paytaxtda və yarmadanın bəzi yerlərində yağış yağacağı, gündüz tədricən kəsiləcəyi ehtimal olunur. Şimal-qərb küləyi ara bir güclənəcək. Bu barədə Qalğa və Təbii Sərvətlər Nazirliyinin Hidrometeorolooji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirib. O xatırladıb ki, bu gün ərzində Bakı və Abşeron yarımadasında ara bir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu ötən günlərə müqayisədə aşağı enməsi müşahidə olunur. Günorta saatlarında 21-24 dərəcə istilı olacaq. Bölgələrdə də bu gün və sabah bəzi yerlərdə şimşək yağışağacağı, ara bir yağış yağacağı gözlənir. Əsasən dağlıq dağətəy rayonlarda yağıntıların leysin xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gözlənilən yağıntılarla əlaqədar çaylarda suulluğun artacağı, bəzi dağ çaylarının qısa müddətli daşqın məsələ keçəcəyi istisna olunmur. Sentyabrın 8-ci günü gündüz saatlarından yağıntıların tədricən kəsiləcəyi gözlənilir.